Blinken'in bu açıklamasındaki prosesleri mürəkkəbləşdirməyin qarşısını almaq istəyirik. Məsələ bundadır ki, proseslər artıq mürəkkəbləşib. Və Ənsarullah bilirsiniz ki, biraz deməli Ənsarullahla bağlı suala cavab verdiyimiz zaman biraz əvvələ getmək lazım gəlir. Bilirsiniz ki, 2004-2005-ci illərin əvvəllərindən ümumiyyətlə Yəməndə bir aktivlik nümayiş etdirirdilər və bu aktivlik ən pik həddə təqribən 2014-cü ildən sonra deməli özünü göstərməyə başladı. O vaxtı ki, paytaxtı ələ keçirdilər, müəyyən çox vacib deməli dövlət müəssisələri, dövlət idarəçilik yerləşən şəhərləri deməli ələ keçirdilər və İnqilab Şurası yaratdılar, özlərini iqtidar elan elədilər. Bax elə həmin dövrdə Yəməndə gedən proseslərlə bağlı bir sıra ərəb ölkələri bir müraciət deməli imzaladı, müraciət daha doğrusu qəbul etdi və qərbə yönəlik bu müraciətin əsas məğzi bundan ibarət idi ki, dəstək verin, biz bu məsələni, bu problemi həll edəyək. Səudiyyə Ərəbistanı, Birləşmiş Ərəb Əmirlikləri, bir sıra Ərəb ölkələri əsasən də deməli 2010 təqribən 2012-2013-cü ildən sonra İranın yaxın şərqdə kifayət qədər öz mövqeylərini gücləndirməsi, ətrafında bir Şiə hilalı deyilən deməli halqa formalaşdırmağa müvəffəq olması və Yəməni artıq bu prosesə cəlb etməsi fonunda Ərəb ölkələri bir həyəcan keçirirdilər sözün həqiqi mənasında və haqlı olaraq. Qərbə də müraciət etdikləri zaman maraqlı oldu ki, Qərb onlara birbaşa dəstək vermək əvəzinə əksinə bir qədər passiv mövqe ortaya, deməli passiv mövqe sərgilədi və deməli ortaya bir Ərəb NATO-su yaratmaq kimi bir layihə atdılar. Mən artıq danışıram təqribən 2016-2017-ci illərdə. Bu da özünü doğrultmadı. Niyə özünü doğrultmadı? Çünki bilirsiniz ki, ümumiyyətlə İslam deməli ölkələri arasında ən çox hərbi potensiala malik olan iki ölkə var. Bunlar Türkiyədir və bunlar Pakistandır. Və maraqlı məqam ondadır ki, Ərəb ölkələri ümumiyyətlə İslam umması içində bu iki ölkəyə bir qədər daha fərqli münasibət sərgiləyirlər, qeyri-Ərəb ölkələri olması səbəbi ilə. Və nəticədə bu Ərəb NATO-su ideyası konkret olaraq bir neçə Ərəb ölkəsinin hərbi birliyindən ibarət olan bir layihə kimi ortaya çıxdı və bunu açıq vurğulamaq lazımdır ki, heç bir ciddi nəticəyə də imza ata bilmədi. Çünki Yəməndə apardıqları hərbi əməliyyatlar nəticəsiz qaldı. Nəticə etibarilə 2021-ci, 2022-ci ildən sonraki proseslərdə də Səudiyyə Ərəbistanı Yəmən Ənsarullahla daha doğrusu, Yəmən deməyək, Ənsarullahla müəyyən dialoqları getməyə başladı. Və indi bu dəqiqə hal-hazırda diqqət edirsinizsə, Qərbin, deməli, Husilərə yönəlik hərbi əməliyyatlar məsələsində Ərəb ölkələri haqlı olaraq passiv mövqe nümayiş etdirirlər. Burada bir, deməli, sətiraltı mesaj var. Yəni, biz bu problemi zamanında qabardanda niyə bizə dəstək verilmədi? Niyə bu problemin çözümlənməsi üçün konkret real addımlar atılmasına tam şəkildə dəstək verilmədi ki, bax, indi bu proseslər bu qədər şişdi, böyüdü və artıq qırmızı dəniz sözün həqiqi mənasında lokal xarakterli olsa da bir hərb meydanını xatırladır. Faktiki olaraq gəmilərə hücumlar edilir, deməli, müəyyən toqquşmalar baş verir və indi bu dəqiqə hal-hazırda artıq Qərb koalisiyası hansısa adekvat deməli, addımların atılmasına zərurət hiss edir. Husilərə qarşı əməliyyatın başlaması üçün illah da İsrail-Fələstin münaqişəsi mi olmalıydı? Və ya bu münaqişə bu səviyyədə mi təqdim edilməli idi? Yəni, bax, burada bax, belə qarışıq mənzərələr ortaya çıxır. Və ona görə də Blinkenin bu açıqlaması ki, problemin daha da dərinləşməməsi və böyüməməsi üçün müəyyən adekvat addımların atılması, bu artıq, belə deyək, problem artıq böyüyü. Problem artıq kifayət qədər ciddi şəkildə ortadadır. Və bilirsiniz ki, yeri gəlmişkən, səhv etmirəmsə, dünən axşam Britaniyanda müvafiq açıqlaması olmuşdu Cameron'ın ki, yəni biz deməli bu əməliyyatların davam etdirilməsi üçün dəstəyimizi dəstək verməyə hazırıq və proseslərdə iştirak eləməyə də hazırıq. Hə, tamam, amma nə dərəcədə region ölkələrinin, ələxüsus da Ərəb ölkələrinin birbaşa dəstəyini qazanmadan bu proseslərdə qabağa getmək mümkün olacaq və ya bu problemlərin çözümlənməsində hansısa doğru, belə deyək, nəticələr əldə etmək mümkün olacaq.
Yani bu barədə hələ konkret nəsə demək olmur. Yani burada artıq bir diyalogun qurulması və müəyyən addımların koordinasiyasından söhbət gedməlidir. Və onu da nəzərə almaq lazımdır ki, deməli, bir daha təkrar edirəm, miqyas kifayət qədər böyüyü və əslində proseslərin nəzarətdən çıxmaq ehtimalı çox böyük.